Lənkəranda piyadanın ölümü ilə nəticələnən yol qəzası baş verib. APA-nın Cənub Bürosunun məlumatına görə, Lənkəran şəhər sakini Sakin Məmmədoğlu Məmmədzadə idarə etdiyi Mercedes markalı minik maşını ilə şəhərin Zərifə Əliyeva küçəsində hərəkətdə olarkən piyada İslahat Allahverdi oğlu Quliyevi vurub. Aparılan reanimasyon tədbirlərə baxmayaraq, xəstənin həyatını xilas etmək mümkün olmayıb. Sürücü hadisədən sonra saxlanılıb. Faktla bağlı Lənkəran Şəhər Rayon Polis Şöbəsində araşdırma aparılır.